Salam əziz izləyicilər, müştərimizin sifarişi əsasında yığılan çox funksiyalı smart kaminimiz. Göstərək, ölçüləri 1.80-in 40-a ölçüsündə yerdən hündürlüyü 47 sant olmaqla yığılıb. Kaminimizin içərisi rəng dəyişmə funksiyası mövcuddur. Yəni, istədiyiniz kimi içərisindəki rəngləri dəyişə bilirsiniz. Göstərək sizlərə. Baxın, içərisində 20-yə yaxın rəng çeşidi var. İstədiyiniz tonda qoya bilər və ya avtomatik rejimdə rəng dəyişimini aça bilərsiniz.